Yeri gelmişken hal-hazırda dəvət edəcəyimiz qonağın da elə əsas başlıca məqsədi Azərbaycan mədəniyyətini bütün dünyada tanıtmaqdır. Sosial platformada Azərbaycan mədəniyyəti əldə etdiyimiz uğurlar barədə bütün dünyaya bu məlumatları çatdırmaqdır. Təbii ki, az öncə də qeyd etmişdik ki, bugün studiyamızın qonağı Azərbaycan mədəniyyəti platformasının layihə rəhbərinin müavini Elnura Xamcəfərzadə olacaq. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Sabahınız xeyir. Salamlayırıq sizi. Buyurun, əyləşin. Çox enerjili, gümrah. Bəli, bəli. İnanmaq istəyirik ki, işinizdə, layihənizdə də bax, bu qədər böyük həvəslə çalışıb davam edirsiniz. Doğru düşünürük? Bəli, öncəliklə hər birinizi Azərbaycan xalqını və başda siz olmaqla hər birinizi salamlayırıq. Bəli, biz gənciyik, Azərbaycanın gənciyik, qalib bir dövlətin gənciyik və hər zaman motivasiyalı və gümrah olaraq səhərimizi və günümüzü başlamaqlıyıq. Təki, təki, təki. Açan da sizin kimi belə gümrah qonağımız olmayıb səhər çağı. Yəni, söhbət əsnasında dəyişib ovqatı yaxşı edir. O ilk olaraq, bax, belə başlayan qonaq. Yadıma gəlmir, sən yanda gəldin. Layihəyə gəlin, qaydaq, Elnura xanım. Çox sevindirici, gürür verici haldır ki, bugün biz bu reallığı yaşayırıq. Azərbaycanımız müasir tarixi yazmaqdadır. Şübhəsiz bütün bunlar özü özlündə yaranmayıb. Cənab Prezidentin, Azərbaycan dövlətinin ərsiyə gətirdiyi, bax, bu layihələr, bu uğurlar, bu tarix bugün təkcə bizi düşündürmür, sevindirmir. Eyni zamanda Azərbaycana yaxın olanları da bu şübhəsiz sevindirmək bilməz, amma bir mənalı qarşılanmayanlar və qısqancılıqla qəbul edənlər üçün bu layihə həmin faktları bir daha sübuta yetirən məqam kimi qəbul oluna bilər. Necə bilirsiniz? Bəli, siz çox gözəl vurguladınız ki, ölkə rəhbərinin dəstəyi ilə biz gənclər də ölkə rəhbərliyimizə dəstəyimizi bu şəkildə göstərmək üçün bu platforma 2017-ci ildə Necat bəyin sədrliyi ilə başladıq. Hal-hazırda platformamızın sədri Ümidə Kəngərlidir. Biz Azərbaycan gəncliyi olaraq istəyirik ki, məqsədimizi ilk öncə sizə bəyan etmək istəyirdik ki, nə idi bizim məqsədimiz, nə bizi vadar elədi bu platformada könüllü şəkildə fəaliyyətə başlamağa. Müasir Azərbaycan gəncliyidir. Mən özüm də gəncəm, xarici musiqilərə daha çox həvəskarıq. İngiliz, fransız və digər dillərdə. Biz istədik ki, öz karifeylərimizi, öz xalqımızın malik olduğu milli mənəvi dəyərləri daha gözəl öz musiqilərində, əsərlərində göstərən karifeyləri biz nəyə görə tanımayaq? Ola bilər bu şəxs... Əslində, bir balaca bu fikirlər razılaşmayacaq. Bilmirəm, siz nə dərəcədə qəbul edəcəksiniz, yoxsa yox. Çünki elə səhər çağında, bəli, biz dəfələrlə dəvət etmişik. Çox kiçik yaşlarında bizim balacalarımız var ki, Azərbaycan milli musiqisinə, milli alətlərimizə böyük maraq var. Çünki bizim dahilərimiz var, onlar öz tələbələrini yetişdirirlər və kiçik yaşlardan Azərbaycan musiqisinə sevgi var. Çünki bu ailədən də gələn bir şeydir. Ona görə bir balaca bu fikirlə razılaşmayacaq. Amma əslində, şübhəsiz, Azərbaycan musiqisini təbliğ etmək çox təqdirə layiq bir haldır. Gəlin, yenidən layihəyə qayıdaq. Bəli, yeri gəlmişkən, qeyd etdiniz ki, 2017-ci ildən fəaliyyət göstərirsiniz. Bu il çərçivəsində, bu illər çərçivəsində hansı layihələrə imza attınız? Layihələrimizdən danışmamışdan öncə istərdim ki, sizin bildirdiyiniz nüansa qaydım. Fikrimi bildirməsəm, biraz narahatçılıqla gedə bilərəm. Qətiyyət. Biz bildirsələ sağollaşmıyoruz. Xeyli vaxtımız var. Bəli, gənc olaraq bu bir diyalogdur həmçinin. Çox özəl vurguladınız ki, bu ailədən asılıdır. Amma biz ümumi statistikadan, fikrimi, şəxsi fikrimdir və əksər insanların da bundan razılaşdığı ümumi bir statistikadan bu fikrə yanaşdım, bu fikri səsləndirdim. Çox şükür, bugünkü dövrdə insanların, necə deyək, muğamı dinləyən şəxslərin yaşı gəncləşib deyə bilərik. Bu da bizim gördüyümüz işlərin nəticəsidir. Televiziyanın və ölkə rəhbərlərinin gördüyü işlərin nəticəsidir ki, bugün Azərbaycan xalqı öz karifeylərini daha gözəl tanımağa, daha yaxşı tanımağa meyillidir. Və onlardan biri Sədəf Budağı, birazdan dəvət edərək oxuyar. Muğam televiziya müsabiqəsinin qaliblərindən biri. Və layihələri bildirdiniz. 2017-ci ildən bugünə qədər bir çox işlər görmüşdük. Pandemiyadan öncə gördüyümüz işlərin çərçivəsi daha geniş idi. Universitetlərdə, məktəblərdə yaradıcılıq gecələri, konsertlər təşkil edirdik. 300-500 nəfərlik zallarla gənclərin görüşünə gedirdik. Lakin pandemiya dövründə də biz işlərimizi limitləmədik. Sosial şəbəkə üzərindən fəaliyyətimizi yenidən davam edirik. Sosial şəbəkələrdə paylaşımlar edirik və eyni zamanda biz tədbirlər keçiririk. İstərdim bir ikisinin adını... Çox sevinici haldır. Yəni, selfie-mi çəkdim, rəfiqəmə göndərdim və yaxud da ümumilikdə bizim qrupda olanlarla bununla bölüşdüm deyil. Mənalı, məzmunlu və Azərbaycançılığa ideologiya xidmət edən bir layihə.
Bəli, yəqin ki, səhifəmizi nəzərdən keçirmişsiniz. Ən çox biz Facebook üzərindən aktivik. Gün ərzində 3-4 post paylaşırıq və bu postlarımız fərqli postlar olur. Biz ilk öncə Rubika ilə başlayırıq günümüzdə və araşdırırıq ki, bugün Azərbaycan xalqı, Azərbaycan mədəniyyəti kimi qazanıb öz tarixində və eyni zamanda kimi itirib. Bu şəxslər haqqında araşdırırıq. Musiqiçisidirsə musiqisindən, rejissordursa hər hansı bir filmi haqqında gözəl bir rubrika yaradıcılığına bir nəzər. Bəli, bəli. Həm video şəklində çalışır ki, yükləyik, insanlar görsün, yaddaşlarda qalsın. Həmçinin yazılı informasiyalar biz paylaşırıq. Yazılı informasiyalara toxundum, bir şey əlavə etmək istərdim. Biz yazılarımızı 3 dildə artıq paylaşırıq. Əvvəl Azərbaycan dilində paylaşırdıq. Sonra bir də gördük ki, qrupumuzda təkcə azərbaycanlılar deyil, başqa millətlərin nümayəndələri də var. Və biraz utandıq ki, biz Azərbaycanca paylaşırıq, bu qədər şəxs bizə dəyər verib qrupumuzda da, lakin bizə anlamır. Utanırsınız nəyə görə? Çünki dilləri bilirsiniz, amma ümumilikdə bundan istifadə etmirsiniz. İndi isə artıq... Artıq biz potensialımızı ortaya qoymağa başladıq. Nəyə görə? Biz Azərbaycan gəncliyi bildiyimiz dillərdən öz mədəniyyətimizi digər millətlərin nümayəndələrinə çatdırmayaq. Deməli, maraq var, görürsünüz. Bəli, həvəs var. İnsanlar istəyirlər, öyrənsinlər. Bəli, insanlarda böyük həvəs var. Azərbaycanca yerləşdirir, daha sonra ingiliscə, daha sonra rusca yerləşdirir. Bizdən olsa 10 dildə də orada informasiya yerləşdirəcək. Sadəcə biraz darıxdırıcı olar postlar, ona görə 3 dil bizə kifayət eləyir. Məncə, insanlar bizi başa düşür. Əlbəttə, dünyaca istifadə olunan ən çox dillər elə məhz bunlardır haqqında söhbət açdığımız dillərdir. Deməli, günə 3 post söylədiniz. 3-4 post, bəli. Amma bu, əminik ki, sistemli xarakter daşıdığı halda Azərbaycan gəncliyi çox çılğın, emosional və eyni zamanda tükənməz enerjiyə sahib olduğu halda davamlı olacaq bunlar. Artıq 4 ildə biz fəaliyyət göstəririk. İnşallah könüllərimiz sayəsində, biz özümüz də burada bir könüllüyük, lakin ətrafımızda könüllü qrupu var və çox gözəl vurguladınız, hər işdə bir sistem olmalıdır. Biz də həqiqətən sistemli şəkildə fəaliyyət göstəririk. Sosial şəbəkə üzərində qruplarımız var. Bir qrupumuz adminlərdir, hansı ki bu paylaşımlarla məşğuldur. Bir qrupumuz könüllü qruplardır. Bir sirrimizi də sizə açıqlayaq. Biz postlar paylaşandan sonra kənardan durub baxmırıq. Biz özümüz o postların digər qruplarda, daha böyük qruplarda, həm yerli, həm xarici qruplarda daha çox kütlənin görə bilməsi üçün paylaşımlar edirik. Buradan da həmin gənclərə, həmin könüllərə təşəkkürümüzü bildirir ki, həqiqətən də onların burada əməyi yüksəkdir ki, bu qədər bir postumuzu 14 min, 50 min şəxs görürsə, bu çox gözəl bir haldır. Əlbəttə, sizin əməyinizi burada mütləq şəkildə vurgulamaq lazımdır və qeyd etdiyiniz kimi 2017-ci ildən bugünə qədər fəaliyyət göstərirsiniz və bu müddətdə pandemiyadan öncəki fəaliyyətinizə yenidən qayıdacağınıza biz ümid edirik və nə yaxşı ki, sosial platformalarda hal-hazırda fəaliyyətiniz davam etdirirsiniz. Ümid edirik ki, sistemli xarakter daşıyacaq və yeni-yeni layihələrə imza atacaqsınız və yeri gəlmişkən gənc xanəndələr də sizə dəstəkdə elə bugün milli musiqimizə, muğamımıza böyük sevgisi olan gənc istedad təbii ki, studiyamızdadır. Sədəf Budağı var, onu siz daha yaxşı muğam televiziya müsabiqəsindən tanıyırsınız. Elə bir azərlər haqqında söhbət açdığımız müsabiqədə. Dəyərli tamaşaçılarımız, eləcə də sizləri, bütün əməkdaşlarımızı salamlayıram. Günümüz uğurlu olsun inşallah. Kökləyin bizi daha da xoş olun. Sevə-sevə. Milli musiqimizə böyük sevgisi olan gənc bir ifaçımız.
Bu ifadan sonra necə gülməyə, necə ilhama gəlməyə təşəkkür edirik. Çox sağ olun, minnətdaram. Budağovanın ifasını biz dinlədik. Hələ təşəkkür edirik. Müraciət edəcək İki saat boyunca bizimlə bərabərsiniz. İnşallah. Elnur xanım, yorulmadınız? Xeyr. Elə isə bizə xoş, təşəkkür edirik. Biz də eynən sizinlə Çox xoş oldu. Söhbətdən bu ruhu, enerjini aldıq. Xoş gün diləyərək sizinlə bir sağollaşırıq və inanırıq ki, necə ki bu emosional tərzdə layihə haqqında söhbət açdınız, onları gerçəkləşdirdiniz, bundan sonra da elə davam edəcək. Uğurlar arzulayırıq. Növbəti yeni layihələrdə Səhər Çağ studiyasında görüşmək ümidilə. Çox sağ olun, biz sizə dəvətiniz üçün təşəkkür edirik və çox sağ olun ki, siz də eyni zamanda bizi həvəsləndirir və motivasiya verirsiniz. Təşəkkür edirik. Nə xoş ki, bugün belə gənclərimiz, gəncliyimizin nümayəndələri var ki, onlar Azərbaycan mədəniyyətini, irsimizi təbliğ edirlər və bu artıq bizim və onların həyat tərzinə çevrilir.